Görüm sən nə edirsən. Görək bəyənir, yaxşı oxu. Salam ağa. Hoş gəlmisən sənə. Hoş gününüz olsun ağa. De görək, sənətin nədir? Ağa, mən zərgərəm. Gözəllər gözəli Qırda xanım üçün hədiyyə gətirmişəm. Hara gedirsən? O səni uzaqdan görüb bəyənməlidir. Ağa, mən uzaqdan uzağa xanıma nə göstərə bilərəm ki? Mahnı oxuya bilirsən? Mahnı? Əlbəttə oxuya bilirəm. Oxu görək. Baş üstə. Salır.